Salam, sertifikasiyaya hazırlaşanlara dəstəyimiz davam edir. Növbəti videoda sizə sertifikasiya tipli bəzi sualların izahını edəcəyik. Qrafikdə 5 fərqli yolun xəritədəki uzunluqları və aid olduğu xəritələrin miqyasları verilmişdir. Həqiqi uzunluğu daha az olan yolu müəyyən edin. Bilirsiniz ki, biz həqiqi uzunluğu taparkən xəritənin miqyasını vurmalıyıq xəritədəki məsafəyə və verilən qara sütun xəritədəki məsafəni bildirir. Ağ sütun isə miqyasın kəmiyyətini, yəni 3-ü vururuq 4-ə. Bu edir 12. Burada 3 miqyasın kəmiyyəti 3-dür, xəritədəki məsafə isə 4-dür. Yenə də 3 vur 4 12 edəcək. Burada baxırıq, miqyasın kəmiyyəti 2-dir. Xəritədəki məsafə isə 4-dür. Deməli, burada 2 vur 4, 8 edəcək. Bura baxırıq. Burada miqyasın kəmiyyəti 3-dür. Xəritədəki məsafə 5-dir. 3 vur 5, 15 kilometr edəcək. 5-ci məntəqəyə baxırıq. Xəritədəki məsafə 3 sm-dir. Xəritənin miqyasın kəmiyyəti isə 4-dür. 3 vur 4, bu da edəcək 12. Bizdən soruşur ki, hansı yolun həqiqi uzunluğu daha az olar? Təbii ki, daha az 3-cü məntəqədə oldu, 8 kilometr. Doğru cavab A bəndi olacaq. Növbəti sualımıza keçək. Videoları dayandırıb, sualların cavablarını rəy bölməsinə yazıb, sonradan bizlə yoxlaya bilərsiniz. Hansı düzənliklərdə üfüqi zonalıq aydın müşahidə olunur? Və gördüyünüz kimi burada hamısı düzənliklər verilib. Yəni, yaylı və ovalıqlardır və bunlardan hansında üfüqi zonalıq aydın müşahidə edilir? Üfüqi zonalıq təbii komponentlərin ekvatordan qütbə doğru dəyişməsidir. Şaqili zonalıq isə dağın ətəyindən zirvəsinə doğru dəyişməsidir. Burada Meksika yaylası hündürlüyü çox olduğuna görə burada əsasən şaqili zonalıqdır. Yüksək dağlıq qurşağa uyğun gəlir. Qərbi Sibirdə mütləq hündürlüyü az olduğuna görə əsasən üfüqi zonalıqdır. Böyük Gövzənin də mütləq hündürlüyü çoxdur, şaqili zonalıq. Şərqi Avropa düzənliyi üfüqi zonalıqdır. Tibet yaylası şaqili zonalıqdır. Dekan yaylası isə üfüqi zonalığa aiddir. Mütləq hündürlüyü az olanlarda üfüqi zonalıq, çox olanlarda isə şaqili zonalıq üstündür. Baxırıq, doğru cavabımız 2, 4 və 6. Doğru cavab A bəndi olacaq. Uyğun olmayan sıraları seçin. Relyef və yerləşdiyi ərazi verilir. Şorlar düzü Samur Dəvətçi ovalının şimalında yerləşir ifadəsi doğrudur. Muğan düzü Arazın sol, Kür çayının sağ sahilində yerləşir. Xeyr, bu Kür çayının da Araz çayının da sağ sahilində yerləşir. Verilən xüsusiyyət Arazın sol, Kürün sağ sahilində olan düzənliyimiz mil düzənliyidir. 2 yanlışdır. Cəyən düzü Hərami və İncə düzləri arasındadır. Cəyən incə Hərami olmalıdır. Ona görə bu da yanlışdır. Qovdaq silsiləsi Baş Qafqaz və yan silsilə arasındadır. Bu da yanlış ifadədir. Mil düzü Qarabağ düzündən şərqdə yerləşir ifadəsi doğru ifadədir. Doğru cavabımız doğru olmayan sıraları soruşduğuna görə 2, 3 və 4. Yəni D variantı olacaq. Növbəti sualımıza baxarıq. İqtisadi rayonlarımızla bağlı bir cədvəldir. Buradan Şəki-Zaqatalaya aid olanları, buradan isə Qarabağ iqtisadi rayonlarına aid olanları seçməliyik. Qazanlıq qızılgülü və efir yağlı bitkisili inkişaf etmişdir. Bu Şəki-Zaqatalaya aid olan xüsusiyyətdir. Doğrudur. Zəngin neft ehtiyatlarına malikdir. Şəki-Zaqatala üçün belə bir xüsusiyyət qeyd edilmir. Tütünçülük ixtisaslaşmış sahə hesab edilir. Bəli, doğru hesab edilir. Qarabağ iqtisadi rayonu çökmə və metamorfik mənşəli təbii ehtiyatlara rast gəlinir. Təbii ki, burada çökmə mənşəli təbii ehtiyatlar mövcuddur. Neft ehtiyatları və digər tikinti daşları və s. qeyd etmək olar. Metamorfik mənşəli mərmər ehtiyatları mövcuddur. Ağdamın Gülablı kəndi yaxınlığında Gülablı yatağı. Sitrus meyvəçiliyi ixtisaslaşmış sahə hesab edilir. Qarabağ üçün belə bir ifadə doğru deyil. Yayı quraq keçən soyuq iqlim tipinə rast gəlinir fikri səhvdir.
Yayı quraq keçən soyuq iqlim tipi əsasən Naxçıvanda və qismən də Talış dağlarında mövcuddur. Qarabağ İqtisadi rayonunda yayı quraq keçən mülayim isti iqlim olsa da yayı quraq keçən soyuq iqlim yoxdur. Uyğunluq dediyinə görə müsbətləri seçəcəyik. 1, 3 və 4. Yəni doğru cavab C bəndi olacaq. Növbəti bir məsələmizə baxaq. Müəssisənin enerji tələbatını ödəmək üçün müəssisəyə illik 20 ton neft lazımdır. Nefti daş kömürlə əvəz etsələr, müəssisəyə illik neçə ton daş kömür lazımdır. Belə əvəzləmələrin çox qısa bir yolu var. Müəssisənin enerji tələbatını ödəmək üçün illik 20 ton neft lazımdır. Nefti vururuq, 20 ton nefti vururuq öz əmsalına, bölürük soruşulanın əmsalına. Yəni daş kömürün əmsalına. Daş kömürün əmsalı da hamı bilir ki 1-dir. Bu da elə 30 ton. Doğru cavab C bəndi olacaq. Növbəti sualımıza baxaq. Xəritə ilə bağlıdır. Xəritə sxemdə xüsusi rənglə verilən ölkələr üçün ümumi cəhəti seçin. Venezuela, Əlcəzair, Səudiyyə Ərəbistanı, Türkmənistan və Rusiya dövlətləri verilmişdir. Bunlara aid olan variantı soruşur bizdən. Hamısı üçün ümumi olsun. Variantları təhlil edək. Federativ inzibati ərazi quruluşuna malikdir. Təbii ki, Türkmənistan, Əlcəzair və Səudiyyə Ərəbistan federativ deyil, amma Venezuela və Rusiya federativdir. Hamısı üçün ümumi olmadığına görə götürə bilmərik. Aqroqlim ehtiyatları ən zəngin olduğu ölkələrdir. Rusiya üçün bu fikri doğru deyə bilmərik. Həmçinin də Türkmənistanda ən zəngin deyil. Gecə və gündüzün adi növbələşməsi pozulur. Yalnız verilən ölkələrdən Rusiyada pozulur. Təbii qaz hasilatına görə fərqlənən ölkələrdir. Bəli, bax bu ölkələr təbii qaz hasilatına görə fərqlənən ölkələrdir. Texnika və texnologiya inqilab yolu ilə inkişaf etmişdir. İnqilab yolu ilə inkişaf edənlər inkişaf etmiş ölkələrdir. İnkişaf etməkdə olan ölkələrdə isə tərəqqi yolu ilə inkişaf edər. Bugünlük də izahlarımız bura qədər. Düşünürük ki, faydalı oldu. Faydalı oldusa öz fikirlərinizi bizlə bölüşməyi unutmayın. Sağ olun, sağlıqla qalın.